Ömrün payızında qarşıma çıxdın. Daha çiçəyim yox, daha gülüm yox. Sönmüş gözlərimə heyrətlə baxdın. Daha alovum yox, daha külüm yox. Qurumuş deryada mən sınmış qayıq. Sən gülə, mən çürük kötüyə tayıq. Ürəyin Füzuli eşqinə layıq. Mənim o sevgiyə layıq könlüm yox. Mən xəzəl, sən isə yam yaşıl yarpaq. Bu dünya sənə eşq, mənə dağdır, dağ. Qəlbin susuzluqdan çarxlamış torpaq. Daha yağışım yox, daha selim yox. Dərdimi deməyə deyim qalmayıb. Səni sevməyə də heyim qalmayıb. Kəfəndən savayı geyim qalmayıb. Bundan ağır sitəm, ötə zülüm yox. Gedir yaşamağın həvəsi gedir. Gedir bir şairin nəfəsi gedir. Allahım da məndən zəhləsi gedir. Min cür əzab verir, amma ölüm yox. Ağrılar yüküyəm mən Tofiq adda. Halıma göynəyir qohum da, yad da. Canlı kölgəymişəm mən bu həyatda. Bir izə dönəsi, ayım, ilim yox. Bir izə dönəsi, ayım, ilim yox.